sərbəstkilik düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası Azərbaycan tərəfinin 2 mülki erməni geri qaytarması ilə bağlı məlumat yayib bildirir ki, sentyabrın 18-də yolu azaraq Qubadlının Eyvazlı kəndindən Azərbaycan tərəfə keçmiş Ermənistan vətəndaşlar, mülki şəxslər 1986-cı il təvəllüdlü Hakub Akopyan və 2001-ci il təvəllüdlü Aram Sərkisyan Rusiya sülhməramlılarının vasitəçiliyi ilə sentyabrın 19-da Ermənistan'a qaytarılıb.